Said Faik Abbasyanq Dülger balığının ölümü Hamsının gözləri gözəldir. Canlı ikən pulcuqları, qadın libaslarına, qız gəlin qulaqlarına taxılmağa layiqdir. Almazlar, yaqutlar, zümrüdlər onların yanında nədir? Mümkün olsaydı xanımlar ballara canlı balıqların bərq vuran dərilərini giyinib gedərdi. Balıqçılar milyonlar, balıqlar şan şöhret qazanardılar. Eyv ki, öləng kimi balıqların sürüşkən dərələrinin parıltısı sönür. Mənim sizə ölümünü təsvir eləyəcəyim balığın elə də parlaqlığı, işıltısı yox idi. Pulcuqlardan da məhrumdur zavallı. Azacıq yaşılə çalan əsmər rəngdədir. Balıqların ən eybəcəridir. İri, dişsiz, şəffaf ağzı var. Sudan çıx Landçimi bir qarış açılır. Açılan ağız bir daha qapanmaz. Bədəni kirlicə yam-yastıdı. Sağ, sol, hər iki tərəfində baş barmaq zinə bənzər Tünd ləkələr var. Yunan balıqçılarının Xristos balığı dedikləri bu balıq vaxtilə qorxunç bir dəniz yırtıcısı imiş. İsa peyğəmbər dünyaya gəlməzdən əvvəl Aralıq dənizində onlar dəhşətlər törədirlərmişlər. Devirdiyi qayıqların sayı hesabı yoxmuş. Kəsər, biçər, doğrayar, döyəcdər, yırtar, qoparar, parçalarmış. Aralıq dənizinin gözü insandan, heyvandan, fırtınadan, ildırımdan, yağışdan, bəladan, işkəncədən qorxmayan dəniz quldurları dülgər balığının adı gələndə tər-tər əsirmişlər. İsa peyğəmbər bir gün sahildə gəzərkən qorxu içində qayıqlarını atıb qaçaqan balıqçıları görür. Niyə qaştıqlarını soruşanda balıqçılar bu yırtıcıdan qaçırıq. Qayıqlarımızı sındırdı, yoldaşlarımızı parçaladı. Onun ucbatından balıq tuta bilmədik, acından öləcəyik deyiblər. Isa ayaq yalın, başa açıq yüzlərcə dülgər balığının qaynaşdığı dənizə doğru gedib. Dülgər balıqlarının ən böyüğünü uzun barmaqlı əlləri ilə tutub sudan çıxarmış. Bərk bərk tutaraq qulağına nələr çapçıldıyib. O gündən bəri dülgər balığı görünüşcə qorxulu olsa da, üzüyola bir məxluqa çevrilib. Bir çox yerində mismara, kəlbətinə, baltaya, mişara bənzər çıxıntıları, sümüklə qılçıq arasında tiqanları var. Yəqin ki, bunlara görə ona dülgər balığı adı verilib bütün alətlərin dörd yanına şəffaf neylona bənzəyən naxışlı zərz sarılıb arxaya doğru bir incə zər azacıq qalınlaşır rəngi tündləşir və balıq quyruğunun şəklini alır Qarmağa ilişdi mi dünyadan, sulardan küsər, kim bilir necə bir qorxu keçirər. Onun üçün dünya faniləşər, qarmaqdan qurtulsa da faydası olmaz. Yamyastı suyun üzünə sərələr. İri gözləri ilə insana yazıq, yazıq baxar. Qayğa atılandan sonra bir neçə dəqiqə onun səsinə işidərsiz. Hə, səsini, bir o, bir də qaranquş balığı, ölənə qədər fəryada, aha bənzər acı bir səs çıxarır. İncə zərlı ağzı bircə dəfə tora toxunmasın toxulan da xasiyyətidir küsəcək Bir gün balıqçı çayxanasının qabağında yarısı qırmızı, yarısı ağ çəylər açan akaşiyanın budağından asılmış bir dülgər balığı gördüm. Əvvəlcə dənizdən çıxdığı rəngdə əsməridi. Bədənində, görünüşündə heç bir dəyişiklik yox idi. Daş kimi cansız idi. Yalnız alətlərinin ətrafını bürüyən incə, ipəkdən belə yumşaq zərləri oynaşırdı. Narın narın titrəşirdi. Belə bir oyun heç görməmişdim. Bəli bu bir oyundu. Elchbaxışda insana maraqlı, ələncə kimi görünən bu titrəmə əslında bir ölüm rəqsidir. Sanki dülgər balığının ruhu asta-asta incə zərlərdən çıxıb gedirdi. Bəzi yaz günləri heç bir meh yox ikən dəniz üzərində bir parıltı oynaşır. Ha, bax elə bir cazibəli titrəmə idi bu. İnsanın içini həzin duyğularla doldururdu. Balıqın ölməkdə olduğunu düşünəndə məyus olursan, lənca insan yenə də dözür. Bəlkə də bu xariqəladə şirin bir ölümdür bəlkə də balıq hələ də suda dərinliklərdə üzdüyünü sanırdı. Ona elə gəlirdi ki, axşamdır, qarnı tox, damağı çağdır. Dənizin dibinin qumları onu qırıqlayır. Altında kürülləri, yuxarıda toxumları ucuca sallanıb, vücudunu şəhvət sarıb Birdən birə dəhşətli bir şey gördüm. Balıq qəribə şəkildə yavaş-yavaş ağarmağa, bəmbəyaz olmağa başladı. Bəlkə mənə belə gəlirdi. Doğrudan mə rəngi dəyişirdi. Diqqətli baxmağa ehtiyac qalmadan yanılmadığımı anladım. Ətrafının bəziən zərrələrin oyunu yeyinləşir. Balıq da saniyədən saniyəyə ağarırdı işimdə dülgar balığının ürəyinə dolan qorxunu duydum. Bu hamımıza tanış ölüm qorxusuydu. Artıq hər şey anlamışdı. Dəniz həyatı bitmişdi. Nağınlara yastı vücudunu buraxacaq. Nə qaranlıq sulara, nə də tünd yaşıl yosunlara başvuracaqdı. Nə səhərlər birdən-birə yuxarıdan dərinə inən sərin aydınlıqda oynamaq, köpüklər sıçratmaq, üzə doğru üzmək, nə yosunlarda, canlı yosunlarda yatmaq Nə də sularda alətlərini mamırlardan asaraq yuyunmaq olacaqdı. Hər şey bitmişdi. Dülger balığının ölməyi uzun sürür. Sanki balıq bu hava dediyimiz şəffaf mayeyə alışmağa çalışır. Elə belə özünü sıxsa istəyi mümkün ola bilər. 2 saat uzanan ölümünü 4 saata, 4 saatı 8 saata, 8 saatı 24-ə çıxara bilmirmi? Onu atmosferizmə alışdırdığımız günü mütləq bayram eləyəcək. Əlimizə görünüşü dəhşətli qorxuncu, çirkin, amma əslində küsəyən, sakit, qorxaq, həssas, yumşaq ürəkli, ürkəy, baxışlı bir canlı keçirdiyimizdən qürrələnərək onu əldən salmaq üçün bildiyimizi eləyəcəyik. Çaşacaq əvvəlcə hər əzaba qatlanacaq. Balığı şairə, küçkünə, anlaşılmayan birisinə çevirəcək. Bir gün həssaslığını, bir gün sevgisini, üçüncü günü qorxaqlığını, dincliyini əlindən alacaq, canından bezdirəcək. İçində yaxşı nə varsa, hamısını bir-bir söküb atacaq. İsa peyğəmbərin tutduğu belinin ortasındakı barmaq izlərini, kəlbətini, yəsi, mişarı və baltası ilə qazıyacaq. Qədim dövrlərdəki yırtıcılarına qovşacaq. Bircəkərə havamıza, suyumuza alışsın, onu yırtıcı eləmək bizlik idi.